Diktaban davam edir və bizim qonağımız Günnar Bağırova. Biz baramaçılıqdan danışırıq. Günnar xanım, bayaq Şəfa sizə sual verdi. O biraz yarımçıq qaldı. Gəlin, mən də öz sualımı verim və siz ümumi cavablandırın, zəhmət olmasa. İstəyirdim soruşum ki, Azərbaycanda baramaçılıqla hal-hazırda ümumi vəziyyət necədir? Hansı bölgələrdə konkret olaraq bu işlə məşğul olunur? İşin istehsalın həcmi nə qədərdir? Eksporta nə qədər deməli həcm olunur, hazırlanır? Bu haqda ümumi bizə danışın ki, bilməyən insanlar da xəbər tutsunlar bu işdən. Deməli, dediyimiz kimi hal-hazırda baramaçılığın mövsümüdür və əvvəlki vaxtlara nisbətən tamamilə kəskin fərq var. Bildiyimiz kimi Sovet dövründən sonra bütün sahələrdə durğunluq yarandı və həmçinin də baramaçılıqda. Artıq 18-25-ci illərdə Cənab Prezidentimizin tərəfindən baramaçılığın inkişafı üçün dövlət proqramı qəbul olunmuşdu. Yəni, bu elə belə şey deyil. Dövlət proqramına əsasən ölkədə baramanın istehsalı 2025-ci ildə 6 min tona qədər çatdırılması nəzərdə tutulub. Bu üçün, bunlar üçün hansı işlər nəzərdə tutulub? Çin Xalq Respublikasından əhaliyə ödənişsiz, yəni əvəzsiz olaraq tut ipək qurdunun bayaq dediyimiz kimi qrenası, yumurtası və onun yemlənməsinin aparılması üçün tut tinkləri, tut ağaclarının tinkləri gətirilmişdir. Yəni bu 2016-cı ildən artıq bu işə demək olar ki start verilib və əhaliyə əvəzsiz aylanılır. Əhali bunlardan istifadə eləyir və aldıqları həmin o məhsulu, götürdükləri məhsulun bütün gəliri tamamilə fermerin, biz buna kümçü də deyilik, özünə qalır. Yəni bu həm əhalinin işsizliyinin qarşısını almaq, həm məşğulluğun artırılmasıdır. Və bir şey dediyim, baramaçılıqla istənilən şəxs məşğul ola bilər. Niyə? Çünki bu 40 gün müddətində olan bir şeydir. Yəni heç bir dövlət işində işləməyinizə mane olmur. Demək olar ki, həyat yanı sahəsi olan hər bir kəs bununla məşğul ola bilir. Və dediyimiz kimi artıq buna çox böyük diqqət ayrılıbdır. Hətta aprel ayının 29-unda Qaxdamazlı Pəkçilik Stansiyasında ilk qurdun paylanması bir hissəsi paylandı və Cənab Nazirimiz də orada iştirak etmişdi tədbirdə. Bugün isə yenə bir hissəsi paylanacaqdır. Qax və Zaqatala rayonlarındadır. Ümumilikdə Respublikamızın 40 rayonunda pəkçiliklə məşğul olunur. Və inanıram ki, həqiqətən də 25-ci ildə biz öhdəliyimə qoyulan o 6 min tonu çatdıra biləcəyik. Yəqin ki, bu baş tutacaq. Günnar xanım, deməli, bugün hazırda dünyada bir çox məşhur brendlər təbii materiallardan, yəni təbii deyəndə heyvan ölümü ilə və yaxud da heyvanların müəyyən istehsalat prosesində ziyan çəkməyinə səbəb olan parça növlərinin istehsalına yox deyiblər, dayandırıblar. Və bəzi insanlarda bir düşüncə var ki, ipək də bu cür parçalar qisminə daxildir. Yəqin ki, orada heyvanın, tutaq ki, kəpənəyin təbiətində olan inkişaf prosesi müəyyən mərhələdə dayandırılır. Bizə marağıdır ki, bu nə qədər həqiqəti əks etdirir bu cür fikir? Yəni, inkişaf prosesinin hansı mərhələsində ipək saplar əldə olunur? Aha, yox, mən deməzdim ki, bu elədir. Çünki pək qurdu əslində lap qədimdə zərər verici sayılırdı. Yəni, tut ağacının zərər vericisi olubdur. Hətta palıd ipək qurdu da var ki, o da palıd ağacının zərər vericisidir. İndi gəlin düşünək, əgər bunlar təbiətdə qalsaydılar, bizim tut ağaclarına, palıd ağaclarına nə qədər zərər vurmuş olardılar. Amma 5-ci əsrdən Çində bu aşkara çıxarılmışdı ki, bu baramadan ipək əldə etmək olur, bunun mümkünlüyü mümkündür və ondan sonra onu ev şəraitində əhliləşdirirlər. Artıq həmin o tut ipək qurdunu biz təbiətdə ağacın üstünə belə deyək, qoysaq, onlar təbiətdə yaşaya bilməzlər. Yəni bu tamamilə artıq onun belə desək döndərilibdir. Onun fizioloji prosesinə müdaxilə edilib və o açıq havada yaşaya bilməz. Bu yalnız insanların özlərin evdə, laboratoriya şəraitində artırılır. Bayaq dediyimiz kimi o kəpənəklər
Tam əksinə deyərdim. Daha da əksinə bu ipək qurdu artırılır, inkişaf etdirilir və ondan gəlin belə fikirləşək də, insanın sağlamlığı daha önəmlidir. İndi bildiyimiz kimi dəri xərçəngidir, ağır allergiyalar, bunların hamısının insan dərisində yaranmasının səbəbi bu dediyimiz suni sintetik materiallardan, paltarlardan geyinməyimizdir. Hətta nəfəs yollarında belə bu problemlər yaradır. Ancaq ipək isə tam əksinə, hətta şəfa verici xüsusiyyəti də var. Hətta mən bu yaxınlarda yeni bir məlumat əldə etdim ki, o baramanın tərkibində olan seritsindən insanın itirilmiş bir orqanının belə deyək, suni implantı hazırlanır. Ən çox yayılmış fəqərə xəstəliyi var bizdə, o disk yırtığıdır ki, həmin o yırtıq diskin, həmin o seritsindən, baramadan alınan o yapışqan hidrogeli ilə həmin o diski implantı insanın fəqərəsinə yerləşdirir və tamamilə insanın orqanizmasına uyğunlaşır. Hətta onun qan damarlarını yaratma qabiliyyəti var, insan toxuması ilə birləşməsi, hüceyrə yaratma xüsusiyyətləri var. Sonra dəri xəstəlik, dəri yanıqlar olur, ağır yanıqlar var ki, həmin o hidrogeldən dərinin üzərinə çəkilir və o insan dediyimiz kimi toxuması ilə, dərisi ilə birləşir və həmin o ağır yanıqların qarşısı alınır. Şəfa verici, belə deyək, iltihab əleyhinə, yəni o mikropların yaranmasının qarşısını almaq qabiliyyəti var. Bu tək ipək yalnız sap alındı, xalça toxundu, parça toxundu demək deyil. İpəkliyin, baramaçılığın doğrudan da çox böyük yerləri, bizim insan həyatında çox böyük yeri var. Allah Taala yəni təbiətdə nə varsa hamısını insana xidmətində yaradıbdır da. Bildiyimiz kimi bu Quranda da qeyd edilir. Ona görə də mən deməzdim ki, o fikir bir insanlar qurtları öldürür, ay nə bilim. Mən inanmıram. Düzdür, o belə deyətdim, şubaların xəzlərin hazırlanmasında o diri heyvanlar soyulur filan, onda düzdür, mən də əksinəyəm, amma bunda tütpək qurdunda elə deyil. Tütpək qurdu onsuz da kəpənək yaşayır və 14 gündən sonra bu ölür. Bu biz istəsək də, istəməsək də bu təbiətin prosesidir, bəli. Ancaq yaxşı olmazmı ki, biz onu insanların faydasına belə çevirək də, faydalı tərəfinə çevirək. Gülən xanım, biraz da gəlin texnologiyalardan danışaq. Bax, dünya müasirləşir, hər yerdə yeni texnologiyalar tətbiq olunur, amma baramaçılıq əsrlərlə formalaşan bir texnologiya üzrə hazırlanır. Özünüz də qeyd etdiniz bayaqdan. Biraz texnoloji tərəflərə gəlin gedək. Hansı yeniliklər tətbiq olunur? Texnologiyası belədir ki, ipək kombinatı Şəkidə də var, biz də bilirsiniz. Orada o baramadan sapın alınması prosesi var. Biz bunu internetdən də girib baxa bilərik. Baramalar qaynar suya salınır. Əvvəlcə o baramanın içərisində pup deyirik. Tırtıl baramanı toxudu. Pup mərhələsinə çevrilir və o pup mərhələsində biz artıq o 14 gün çəkir. O 14 gün ərzində biz çalışıb onu içində belə deyək, buxar vasitəsilə, qaynar buxar vasitəsilə o pupu öldürürük ki, kəpənək mərhələsinə keçməsin. Niyə? Kəpənək mərhələsinə keçəndə baramanı bayaq dediyim kimi deşir və həmin o deşik barama artıq sənayeyə yararsız sayılır. Çünki orada saplar dolaşır və o ardıcıllıq itir. Ona görə da onların hamısı əvvəlcədən boğulur, anbarlarda saxlanılır, il uzunu onlardan barama açılır. Baramalar qaynar suya salınır, onların sayı var, 11 barama, 9 barama, buna sapın qalınlığı, nazikliyi nə görə eləyir və ondan sap açılır. Sonra onlar sabunlu, zeytun yağlı suda yuyulur, onlar təmizlənir. Kombinatda çox maraqlı proses gedir, biz tələbələri də aparmış, ona baxmışdılar və sonradan bu barama saplar, ipək saplar artıq göndərilir. Pup dediyim bu şəkildə gördüyünüzdür baramanın içərisində. Hətta mən bir şey də qeyd edeyim. Çində bu pupların konservasını hazırlayırlar. Həmin o konservası, pupun konservası, insanlarda Alzheimer xəstəliyi var, bilirsiniz. Onun dərmanıdır. Bəli, gördüyünüz kimi bütün hər mərhələsi, hər bir hissəsi yalnız insana xidmət eləyir. Və həmin o pupundan ədviyyatlar hazırlanır, toz halına salır, qurudulur. Ondan ədviyyat kimi istifadə edilir. Toyuqların fermerlər onu yem kimi istifadə eləyirlər, qidası kimi istifadə olunur. Sonra o dediyimiz sapın açılması mərhələsidir ki, ağ baramadan
daha çox istifadə olunur. Çünki rəngli baramalar da var. O rəngli baramaları açsan, onlardan alınan sap boyanmır. Heç bir boyağı götürmür, rəngi götürmür və onların sap telləri çox nazik olur. Amma bir cins də var ki, o qızılı rəng verir. Hindistanda o çox məşhurdur. Belə deyək də, onu yalnız yüksək təbəqəni, varlı təbəqəni insanlar istifadə edirlər onlardan hazırlanmış parçalardan. Mən bir şey dedim. Yenə dedim ki, baramadan, ipək sapdan yalnız parça alınmır. Bizim həyatımızda, məişətimizdə istifadə etdiyimiz bütün elektrotexnikalarda gördüyümüz nə ki var? Kompüterdən tutmuş, ət çəkən maşın hamısında o kabel var. Bu kabelin içində mütləqdir ki, ipəkdən istifadə olsun. Çünki onun elektrik keçiriciliyi var, izole edicilik xassiyyəsinə malikdir. Sonra paraşütlər hazırlanır, hərbidə istifadə edilir, aviasiyada, kinematografiyada, yəni insanın həyatında elə bir hissəsi yoxdur ki, orada ipəkdən istifadə olmasın. Hətta divar kağızları, bəzək əşyaları, yəni biz bəzən onları görmürük, amma baxırıq ki, onlar bizim həyatımızda çox böyük yer tuturlar. Günay xanım, vaxtımız çox azdır. Sizdən qısa bir cavab istəyəcəm. Sualım belədir ki, bayaq siz ipəyin bütün bu müsbət tərəflərini sadaladınız. Məsəl üçün, o dəriyə necə xeyirlidir, sonra dəri daha, bədən daha yaxşı nəfəs alır, ona görə tərləyəndə də daha yaxşı biz, belə deyə də, ona qalib gələ bilirik həmin o tərə. Həmçinin bu parazitlərdən də qoruyurmuş bizi, bilmirdim, bakteriyalara və parazitlərdən. Amma zəhmət olmasa indi mənfi cəhətlərində sadalayın qısa olaraq. Yəqin ki var. Ola bilməz ki yoxdur. Mənfi cəhətini sözün düzünü desəm mən onda elə bir mənfi cəhət görməmişəm. Yalnız yenə deyirəm hansı tərəfində çevirsək onun ancaq müsbət tərəfi var. Qısa müddətdə əldə edilir. Ondan alınan bütün məhsullar bizim həyatımızda özünə məxsus yer tutur. Yəni bunun mənfi tərəfi yoxdur. Onda çox qısa olaraq mən deyim, sevsəm də ipəyi sadəcə onu yuyarkən, onu ütüləyərkən çox-çox ehtiyatlı olmaq lazımdır. Bir də günün altında solurmuş. Bunu da mən oxuyanda öyrəndim ki, ultrafiolet şualara da bəli, rəngi deməli solur. Amma belə əladır. Çox sağ olun. Təşəkkür edirəm. O qədər həvəslə, o qədər sevgi ilə yanaşırsınız ki, bu işə. Hətta danışanda gözləriniz parıldayırdı. Çox sağ olun. Təşəkkür edirəm. Sizin üçün qonaqla söhbət eləmək böyük zövq verir. Qonağımız isə kim idi? Gülnar xanım Bağırova, Azərbaycan Dövlət Aqrar Universitetinin Bitkiçilik və Bitki Mühafizəsi kafedrasının doktorantı, Kənd Təsərrüfatı Nazirliyi yanında barama istehsalçıları Şurasının üzvü biz bugün baramanın bizə verdiyi o ipəkdən danışırıq. Əziz dostlar, əziz tamaşaçılar, qısa aradan sonra qayıdırıq. Təşəkkürlər. Sağ olun.